Qulaq asın. Yığdığımız gül buketlərindən, bax, rəngbərəng kağızlardan yığa bilərik. Amma bu şokoladlar kağıza, parçaya bükülmüşlərdir. Sonra bunlarla da sizlə mükəmməl işləyəcəyik. İndi biraz ötəri keçirtdik, bunları yığdıq və bunlardan bir-iki dənə yığdıq. Yığdığımız buketlər penoplasa yığılır və özünüzün zövqünüzə görə qəşəng bir kompozisiya yaradırsınız. Rəngləri uyğunlaşdırırsınız buna uyğun. Şokolad rəngində güllər alınır. Burada zövq tələb olunur. Hər kəsin öz zövqünə görə güllər qalsın. Keçdik. Biz indi gümüşü ilə, bənövşəyi ilə gümüşü uyğun gəldiyinə görə, bax, görürsünüz. Büyü, mən sizə buketin sirrini verdim. Necə deyirlər? Buketin sirrini verdim. Yığımı görürsünüz, bax. Ölçüləri uyğunlaşdırırıq. Yaraşır mı? Gümüşü ilə necə gedir? Görürsünüz, uyğun, rənglər uyğunluğu verməlisiniz. Siz indi bənövşəyi ilə qırmızı rəngi yığsaydınız, o uyğun gəlməyəcəkdi. Buna çöpə salıb, buna salmaq olmaz. Çöpə salmaq lazım. Bu uyğun görsən qalmır burada. Uyğunluğu. Və yarpaqlarla boşluqları bağlayırıq. Fikir verirsiniz əlimə. Bunu biraz boyu düzgün gəlməyəcək. Kesin qalacaq belə. Onu düzəldək. Qalıb əlimizdə orada. Gümüşü varımızda əlimizdə. Bir dənə ağ içinə verə bilərik. O da olar. Uyğun gələ. Belə. Gördünüz, buketimiz alındı. Necədir? Uyğun gəlirmi rənglər? Bacara biləcəksiniz. Hazırlaya biləcəksiniz. Hamımıza uğurlar.